Həzrət Əli əleyhissalam buyurdu ki, mən heç kimə indiyə qədər nə yaxşılıq eləmişəm, nə pislik. Dedilər, biz bilirik, siz pislik eləməmişsiniz heç kimə, amma necə yəni mən heç kimə yaxşılıq eləməmişəm, bunu necə başa düşək? Həzrət Əli əleyhissalam bunu bildirdi ki, kim nə edibsə həyatda yaxşılıq ya pislik özünə eləyib iş növbədə. Ona görə deyirlər ki, mən kiməsə yaxşılıq eləmişəmsə ona minnət qoymamalıyam, ona əziyyət verməməliyəm. Quran buyurur ki, öz sədəqələrinizi minnət qoymaqla, dilinizə gətirməklə batil etməyin. Çünki siz əslində, sizi qarşıda bir gün gözləyir ki, bütün əməlləriniz özünüzə qayıdacaq. Qiyamət günü haqqında Quranda buyurulur, kim bir zərrə ağırlığında yaxşı iş gördüsə onu qarşısında görəcək. Kim zərrə ağırlığında pis iş gördüsə onu qarşısında görəcək. Bir halda ki, etdiyimiz əməllərin qarşılığı özümüzə qayıdacaq, o zaman biz kiməsə minnət qoya bilmərik, yaxşılığımızı dilimizə gətirə bilmərik, özümüzü tərif etmək üçün ki, biz kiməsə nəsə eləməmişik. Əslində, kimsə qarşımıza çıxır ki, biz ona yardım etməliyik. Mən şəxsən belə yanaşıram. Mən ona minnətdar olaram ki, təşəkkür edirəm, minnətdaram ki, vəsilə oldum, mən də sənin vasitənlə, sənə yardım etmək vasitəsilə Allaha yaxınlaşıram. Yəni, mən sənə borcluyam, nəinki sən mənə. Mən bir insana yaxşılıq edirəmsə, o insana daha da çox borcluyam. Çünki o vasitə olur ki, mən xeyir bir iş görürüm. Bir insan digərinin xeyir iş görməsinə vəsilə olursa, ona minnətdarlıq düşür. Mən belə yanaşıram.